Ucar'da baş veren yol qəzasında biri hərbiçi olmaqla 3 nəfər xəsarət alıb. Hadisə bugün gün orta saatlarında Bakı-Qazax yolunun Ucar rayonunun Alpod kəndindən keçən hissəsində qeydə alınıb. Ucar rayon sakini 24 yaşlı Elvin Rəhimovun idarə etdiyi Vaz 2104 markalı mini maşını ilə Ağdam rayon sakini 31 yaşlı Faiq Mehdiyevin idarə etdiyi Mercedes markalı mini maşını toqquşub. Nəticədə Vaz 2104 markalı maşının sürücüsü Elvin İbrahimov sərnişini 22 yaşlı Mahmud Vüsal Əlağoğlu və Mercedes'in sərnişini müddətdən artıq xidmət edən hərbiçi Hacı Qabıq rayon sakini 26 yaşlı Nuriyev Niyamettin Qasımoğlu müxtəlif bədən xəsarətləri ilə Ucar rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Faktla bağlı Baş Dövlət Yol Polisinin istintaq və təhqiqat şöbəsində araşdırma aparılır. Ülviyə Qalib, Vizyon TV, Ucar.